Hansı oksidləşmə dərəcəsindəki kükürd yalnız oksidləşdiricidir? Deməli, yalnız oksidləşdiricidir. Bu deməkdir ki, kükürd bu verilən vəziyyətlərin hansında yalnız elektron qəbul etmək xüsusiyyətinə malikdir? Bu da E bəndidir. Çünki müsbət 6 vəziyyətində kükürd 2, 4, 6 və 8 elektron qabulu eliyib müvafiq şəkildə kükürt müsbət 4-də, kükürt müsbət 2-yə, kükürt neytral kükürt atomuna və kükürt mənfi 2-yə çevrilə bilər. Bu vəziyyətdə kükürt yalnız oksidləşdiricidir. Doğru cavab E bəndidir.